Azərbaycan Grand Prix-si bugün başa çatır. Artık Formula 2 pilotları qalibi müəyyənləşdiriblər. Bir qədər sonra Formula 1 üzrə Azərbaycan Grand Prix-sinin qalibi müəyyənləşəcək. Hazırda isə klassik avtomobillərin yürüyüşü təşkil olunur. Paradda təxminən 30-a yaxın müxtəlif illərə məxsus klassik avtomobillər nümayiş olunur. Klassik avtomobillərin yürüyüşü təxminən yarım saat çəkəcək və bu müddət ərzində 30-a yaxın avtomobil Bakı şəhər halqası boyunca dövrə edəcəklər və tribuna dəyiləşən azarkeşlərə məhz bu avtomobillər nümayiş olunacaq. Qeyd edim ki, elə yarış boyu, yarışın ilk günündən, aprelin 28-dən etibarən Formula 1-in fan zonasında klasik avtomobillərin sərgisi təşkil olunmuşdu. Ayın 29-unda isə yeniyetmələr arasında Bakı karting turniri təşkil olundu və bu turnirdə yaşı 10-dan 16-ya qədər olan 12 pilot mübarizə apardı. Yeniyetmələr iki mərhələdə təsnifat və final mərhələsində mübarizə apardılar. Təbii ki, bu simvolik bir yarış mübarizə idi, yarış idi və qaliblərə müxtəlif hədiyyələr və sertifikatlar təltif olundu. Və bir daha qeyd edim ki, bugün məhz final mərhələsində klassik avtomobillər mübarizəyə, simbolik bir mübarizəyə çıxdılar. Yəni azarkeşlərə avtomobillər üçün, avtomobillərin daha doğrusu azarkeşlər üçün paradı təşkil olundu. Və bir qədər sonra isə saat 15:30-da əsas yarış təşkil olunacaq. Formula 1 üzrə Azərbaycan Grand Prix-sinin qalibi müəyyənləşəcək. Qeyd edim ki, bir qədər öncə isə Formula 2 üzrə Azərbaycan Grand Prix-sinin qalibi müəyyənləşdi və Premier Racing-in Böyük Britaniyalı pilotu Oliver Bierman bütün rəqiblərini geridə qoydu və Azərbaycan Grand Prix-sinin qalibi oldu və xatırladım ki, Bierman ümumilikdə Britaniyalı pilot 3 gün ərzində təşkil olunan bütün yürüyüşlərdə finişə birinci çatmışdı. O həm sıralama sərbəst yürüyüşdə, həm sıralama turunda, həm də sprint yarışında birinci olmuşdu və nəhayət Grand Prix-nin də qalibi oldu. İkinci yerə Rodin Carlin'dən Enzo Fittipaldi, Braziliyalı pilot ikinci yerə çıxdı. İlk üçlü isə Art Grand Prix'dən Theo Pourchaire ilk üçlü tamamladı və bununla da Formula 2 yarışının qalibləri və mükafatçıları müəyyənləşdi. Xatırladım ki, bugün saat 3-də Formula 1 üzrə Azərbaycan Grand Prix-sinə yekun vurulacaq və bununla da Bakıda keçiriləcək 7-ci yarışın qalibi müəyyənləşəcək. Bizim hələlik çatdıracaqlarımız bu qədər. Realda qalın.